Və bizim bu gözəl günümüzü işıqlandıran Azad Studiyasına, studiyanın rəhbəri Mirzə Azadoğluna çox təşəkkür edirəm. Ey dünya malından doymayan insan, ey dünya malından doymayan insan, ehtibar var mı ömrene faydan aman Məşhara yanında nə deyəcəksən? Məşhara yanında nə deyəcəksən? Boynayım sən mi əmrənə bayda balığa? Eh, sənin ünvanın hələ yatsızdır Yandaşın körlaşı kuşunda yazır balığa Bilirsən ayanar çörəyi niyə daxsızdır Bilirsən qardaş çörəyi niyə daxsızdır Duzu kəm qatmışsan xəmrənə baydan ay bağlamır Deyirəm arzum budur həyat gülsün üzünə Ömrün keçsin dayı firavan qızım Ay kimi işıq saç, gün kimi parla Payın sevinc olsun hər zaman qızım Sev, sevil həyatda xoşbəxt yaşasən Ömrün namusla apar başasən Övlad böyüdü git, qəhrəman qızım Kimə könül verdim ona sadiq ol Gülçək bilirsin getdiyin hər yol Eytibarlı gəlin, yaxşı ana ol Həyat bağım olsun, əl-əlvan, qızım Gəlin, bir ürəkdən alqışlayaq ibadət balamızı Eşq olsun, deyək Ay, ona düşməyəydi gərək yolları Ay, bəhsəməz yolların, hüccə yolları Suya ey, döndərmsən məhcə yolları Məhcə yolların həmçin nə boydadır Əmrə nə boydan əmrə Deyirəm, mənim ürəyimdə kədəri xal-xal dəlli çəkilməmiş idi bu dünya Vaxtın yaşamamış meyvəni kal-kal nə qədər budadı töydü bu dünya Ay anar, ümmənə qərq oldu ruhum vaxtından Fürünlər, fatihlər düşdü taxtından Neçə xanim anlar söydü bu dünya Bir əlində xeyir, bir əlində şər Ay arif, kimə nə qismətdir, kimə nə düşər Haqsızlıq oduna yananda bəşər ax çəkib boynunu büyüdü bu dünya Ötdü, ötən günlər çapışmaq olmaz Ə, qəza yelkənindən yapışmaq olmaz, afşar oğlu Onu dayaq bilib yapışmaq olmaz Kibriqdən asılı tüydü bu dünya Allah dünyamızı salamat, toyumuzu mübarək eləsin Sərməyət əzərindən sağalmalıydım Sərməyət əzərindən sağalmalıydım Yaxşılara tağ olmalıydın ama Yeniden çökülüp yığılmalıydın Yeniden çökülüp yığılmalıydın Ehtiyacın vardı Təmrənə baydan əmrə Arif əmr, sənə qarşında baş əyirəm, var ol Sağ ol ay badat, sağ ol ay şirmaş
yar küsün menden. Çaktan dağına şeye damaya aşılaqlara. Mən ona məcnunam, o mənə leyli, könü qonubdur könlümün quşu dağlara. Olsaydı yanımda yüz həmdəmim də, çıxar axırına dərdi qəmin də. Bircə gün ayrılsa vüsal dəmində tökülər gözünün yaşı dağlara. Bahar necə keçdi, ay Arif, qış necə keçdi? Qıvrıldı, dolandı, çay necə keçdi? Bilmədim ay necə gün necə keçdi. Ay ev qarışdı. Anar Edilman oğlunun başı dağlara. Allah hər birinizə dağ ömrü, dağ vüqarı. Habil qardaşımın balası xoşbəxt olsun inşallah. İlahi ay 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 dol sözün əyir bir sözdür. İlahi ay ay dol sözün əyir bir sözdür. Dostunun ey ey qədrini bilən ey ey sən düşünən ey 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 beynimdir ayalar o görən gözüm düşünən beynimdir o görən gözüm dostluqdan sadık olan ey ey sən ey ay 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 ay
سهر با